son. Son. Məktəbdə rəhbərlik tərəfindən ən qədər minus var. Bəli. Tüm minusların hamısına göz yumuruq. Bəli. Bakı şəhəri Nizami rayonu 3 nömrəli xüsusi uşaq evinin müəllimələri etiraz ediblər. Onların etirazına səbəb məktəb rəhbərliyinin laqeydliyi və məktəb daxilində olan problemlərdir. Onların sözlərinə görə siniflərdə dərslər keçirilmir və xəstə olan müəllimələrin dərslərinin digər müəllimələrə satıldığını və məktəbdə haqsızlıq baş verdiyini deyirlər. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Ağzımızı bildirək. Bütün bunlar hamısına son qoyursun. Son. Məktəbdə rəhbərlik tərəfindən ən qədər minus var. Bəli. Bütün minusların hamısına göz yumuruq. Bəli. Bir dəqiqə. Nə istəyirlər, onu da veririk. Biz onlara dəymirik, onlar da bizə dəymirik. Bəli. İndiki buradaki şpiyonlar tezden gelip haber veriblər ki məktəbə gəlməyin. O da gəlməyir. Mən heç kimdən qorxmuram. Sözümü özünə də deyə bilərəm. Hamımız deyərik, burada nə var ki? Öz fənimdən bal yığmışam. Bəli. Salatım da var. Lazım gəlsə zavucu da, direktoru da, minikayla da, daktilinlə də. Sənədimlə də, savadımla da yerində tuzlara bilərəm. Maladis. Kimin sözü var desin. Bizə dəyməsinlər. Bizə dəysə, bunun axırı yaxşı tutarmayacaq. Televiziyaları dəvət eləyəcəyik, sözümüzü deyəcəyik. Siniflərdə 6 illə, 6 ayla, 1 illə müəllimələr evdə oturur. Siniflərdə dərs keçirmir. Uşaqlar kaydollarda gəzirlər, sonra hərçər xəstəliyi olan müəllimlərin dərsləri kəsilir, satılır başqa müəllimlərə, pullarını ala bilmirlər, ağzımızı açdırmasınlar, televizyonu dəvət edib, hamısını deyərik. Düzdür, düzdür. Ama ses müəllimi gəlib, öz səsini boya bilməyən müəllim gəlib bizə irad tutmağa. Direktor ona təkan verməyə bizim üçün verir. Xəlifət yox, xəlifət özü direktorun ixtiyarı var oturmağa. Ama iki aydı tamamı olarak yok. Plan var. Tertip olunur. Açık dersler. İki ay, üç ay. Müəllimələr şagirdləriylə həmin dərslərə hazırlaşırlar. Xəbər verirlər. Direktor da gəlir. Oğlum, hərəkət et, hərəkət et. Bir dəqiqə. Kimdən narazıdır? Kim dərs pulunu verməyib? Çağırsın otağına. Deyir ki, ay Əhməd, ay Əhməd. Niyə pul vermirsən? Gətir pulu ver. Əhməddən ötürü, Elladan niyə narahat?